Azərbaycanın tələbələrin təşəbbüsü ilə Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetində Azərbaycan Respublikası və Rusiya Federasiyası Beynəlxalq Hüquqi və İqtisadi Əməkdaşlığın Müasir İstiqamətləri adlı konferensiya keçirilib. Moskva Dövlət Beynəlxalq Əlaqələr Universiteti və Moskva Dövlət Hüquq Akademiyasının Azərbaycanlı klubu tərəfindən təşkil olunan konfransda Rusiya təhsil alan azərbaycanlı və xarici tələbələr iştirak ediblər. Ekspert qismində Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfirliyinin müşaviri Vüqar İmaməliyev, Azərbaycan Milli Məclisinin nümayəndəsi Nizami Səfərov, Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetinin professoru Stanislav Çernyavski və başqaları konfransın qonağı olublar. Azərbaycan və Rusiya dövlət himnlərinin səslənməsi ilə başlayan konfransda çıxış edən Vüqar İmaməliyev tədbirin vacibliyini qeyd edərək həm ikitərəfli münasibətlərdə, həm də beynəlxalq müstəvidə Azərbaycan və Rusiyanın bir çox məsələlərdə strateji tərəfdaşlığını vurğulayıb. Professor Stanislav Çernyavski isə Azərbaycan dövlətinin müasir qurucusu Heydər Əliyevin iki dövlətin münasibətlərinin inkişafındakı rolunu qeyd edib. Çıxış edən Milli Məclisin üzvü Nizami Səfərov tələbələrə dünyada Azərbaycana və Rusiya qarşı aparılan ikili standartlardan danışıb. Vurğulanıb ki, bəzi dövlətlər öz çıxarları baxımından demokratiyanın inkişafına, insan hüquqlarının qorunmasına deyil, başqa məqsədlərə xidmət edirlər. Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetində Azərbaycan Tələbə Klubunun sədri Dəmirəl Sultanzadə isə kanalımıza açıqlamasında azərbaycanlı gənclərin Rusiya elmi dairələrində təmsili baxımından konfransın vacibliyini nəzərə çatdırıb. Tədbir sual-cavab formasında davam etdirilib. İqbal Rüstəmov, Hikmət Külverdiyev, İnteraz Moskva.